Lakin ümumən biz götürəndə biz deyirik ki, qardaşım, mühüm olan şeylər var. Dəvətdə dəvətçinin danışdığı mühüm şeylər. Lakin var əhəm. Yox əmin? Var mühüm, var əhəm. Ərəb dilində belə bir şey var. Mühüm, var həsən, var əhsən. Belə var ərəb dilində. Var muhimmu, var əhəm. Bu mühümdür. Mən razılaşdım. Lakin ondan da mühüm olan var. Aydındır. Məsələn, biri gəlir dəvətçidir. Danışır, valideynin qayğısına qalmaq mövzudur. Berrul valideyn. Mühim. Heç kim deyə bilməz ki, bu mövzu mühüm deyil. Lakin biz deyirik, əhəm olan mövzu var onunla. O da tövhiddir. Tövhiddən qabaq heç nə yoxdur. Heç bir mövzu bundan qabaq keçə bilməz. Heç bir mövzu bundan şərəfli ola bilməz. Heç bir danışılan söz, danışan adamın danışığı bundan üstün ola bilməz. Tövhidullah. Vallahi. Tövhid. Danış. Biri gəlib deyir ki, nə olub be sizə? Yəni, bu var yəni deyib. Neçə ildir tövhiddən danışırsınız? Qardaşım, neçə il söhbəti yoxdur burada, ölənə qədər. Tövhiddən danışırsan yenə azdır. Bu ayə harda nazil oldu? Fəaləm. Ənnəhu lə iləhə illəllah. Hə, Muhammed surəsində. Harda nazil oldu? Kəbədə. Yox. Yəni, Məkkə yoxsa Mədinə, yəni onu deyirəm. Mədinədə. Təsəvvür elə, İlnur. Peyğəmbər sallallahu aleyhi ve selləm neçə il, 13 il, 10 ildən çox Məkkədə çağırır nəyə insanları? Qulü lə iləhə illəllah. Namaz yox. Heç əhkəm yoxdur. Tövhid. Gəlir Mədinəyə. Mədinədə Allah ayə nazil edir. Fəaləm. Fəaləm, ey Muhammed. Bil. Bil əmr edir. Lə iləhə illəllah. Təzdən. Muhammedə. Hər şey düz. Tövhid aydındır. Artıq namazda, zəkat, oruc, əhkəmlar gəl. Fəaləm ənnəhu lə iləhə illəllah. Fəstəğfir li zənbikə və lil müminin. Bu, ne demek? Bu, burada diqqa var. İncə bir məqam var. Tövhid, əvvəl, axır, hər yerdə tövhid lazımdır. Sən elə bilirsən ki, insanlar tövhidi bilirlər. Dünya şirkdən əziyyət çəkir. Demirəm, Azərbaycan, bizim cəmaat, bizim əhali, dünya əziyyət çəkir, qardaşım. Ne qədər insan, neçə faiz insanlar yer üzündə Allahdan başqasına dua edir, yalvarır, ehtiyaclarını ona qaldırır, ona çatdırır. Ya Həsən, ya Hüseyn, ya Əbəlfəz deyir, ya Fatimə deyir. Neçə yüzdə, minlər insanlar. Bu tövhidi taban-tabana ziddir yəni. Tək Allah, vallahi, vallahi. İnsan var, insan. Deyirsən ki, tək Allahı çağırmaq, tək mücərb. Yəni, vasitə ilə yox, yəni tək, yəni vasitəsiz. Bir başa, Allahın özünü, ya Allah. Hə? O çağırmaqdır da, ya Allah. Bu yaxşıdır, yoxsa vasitə ilə çağırmaq. Çerez, deyir, bu daha üstündür, müstəhəbdir, deyir. Tək Allaha çağırmaqdan vasitə ilə çağırmaq daha yaxşıdır, deyir. Hə? Birinə dedim ki, dənizin ortasındasan, batırsan, okyan, atıblar sən ora, atdılar. O bilirsən ki, batırsan indi. Nə də, sən okyanda sən çıxa bilməyəcəksin, axı, variant yoxdur, sağ qalmaq düzdür. Sən kimi çağıracaqsan? Ya Allah, yoxsa ya Hüseyin. Bax, orada sənin dadına, insanın dadına kim çata bilər? Allah. Allahdan başqası kim çata bilər, Elnur? Vallahi heç kim axı. İmam Hüseyini çağıracam, deyir. Allahu akbar, axı. Ya, burçalaq yəni. Nə ola bilər bu, axı? İmam Hüseyini çağıracam. Və mən yücibul muddarra izə dəahu. Allah da Allah deyir. Dar vəziyyətdə, muddar. Və o vəziyyətdə olanın duasına kim cavab verə bilər, deyir.
Allah, Allah'tan başqa heç kim yox. Yəni sən necə insan, necə sən çağıra bilərsən? Belə insanlar biz nə qədər deyin daxı? Nə qədər istəsən? O elə bilir ki, yəni belə deyirlər də, belə deyir. Belə də deyir, yəni bu ibarə şişirtmədən, əlavə eləmədən, yəni qulub etmədən, yəni ibarədə deyir, İmam Hüseyni çağırdın, İmam Həsəni çağırdın, Allaha çağırdın, səvab istəva deyir. Eyni şeydir deyir. Yəni eyni şeydirsə, yəni dənizin ortasında İmam Hüseyni çağırdın, Allaha çağırdın, eynidirsə, yəni nə fərqi var, yəni Həsənlə Hüseyn, Allah imamları çağırdın, nə fərqi var? Bu eynidirsə, Allahla eynidirsə, fəsə fərqi yoxdur yəni. Allahla eynidirsə fərqi yoxdur. Lakin Allahla eyni deyil yəni. Qul huvallahu əhəd. Nədir əhəd? Əhəd. Yanında heç kim yoxdur yəni. Əhəd, əxi. Nə qədər oxuyursan qul huvallahu əhədi? Qul huvallahu əhəd. Müşriklər gəlir, deyirlər ki, ey Muhammed, sıf lənə rabbək. Rəbbini bizə vəsf elə. Kimsən Rəbbini? Bax, sən deyirsən, Allah ibadət edin. Kimdir Allah? Allah da ayə nazil indirir. Qul, ey Muhammed, onlara de ki, huvallahu əhəd. De ki, o Allah təkdir. Əhəd var, əhəd. Nədə əhəd? Təkdir. Nədə təkdir? Bu, bəzi miskin insanlar qafil. Nə deyiblər? Rububiyyədə təkdir. Yəni, tək yağış yağdıran odur. Ölülər dildən odur. Ruzi verən odur. Təkdir burada. Qardaşım, təkdir. Tək burada yox. İbadədə haqqı çatmaqda da təkdir. Şəriki yoxdur yəni onun. Üluhiyyədə, übudiyyədə. Namaz qılmırsan sən. Oruç tutmursan. Nəzir vermirsən. Qurban kəsmirsən. Əməllər. İbadətdir də. Tək onun üçün olmalıdır. Əhəddir. Şəriki yoxdur yəni. Bildin nə demək istəyirəm axı? Burada da təkdir ibadətdə də. Burada da. Və mə umiru. İllə liya'budullaha muhlisina muhlisina lehuddin. Onlar əmr olundu ki, dini yalnız ixlasla Allah üçün etsinlər. İxlasla ibadət etsinlər, yəni tək, xalis, saf, qarışıq olmasın. Təkdir, əhəd. Başqa yoxdur. Qul huvallahu əhəd. Allahu əs-samed. Samedir. Başqası Samet deyil. Allahu Samet. Lakin insanlar bunu bilmirlər, qardaşım. Hələ də bilmirlər, yəni. Ziddir bu ayəyə. Deyirlər, eynidir Həsən, Hüseyin, Allah. Ziddir. Bəzilər belə deyəndə, sən nə deyir? Siz bizə iftira atırsınız. Vallahi, bax, indi danışırsan bunu. Deyəcəklər ki, şərh bölməsində yazırlar ki, komentdə yazırlar ki, ya biz Həsən Allahını, Həsəni, İmam Hüseyini bir tuturuq. Sən indi bu söz qorxursan da deməyə. Bu söz biraz pis çıxır axı, qorxulu çıxır yəni. Kim deyər? Bəli, sən belə demirsən açıq aydın. Lakin sənin əməlin bunu deyir. İbadəti kimə edirsən? Əvvəz salam qardaşım. Deməli, şəriki var ki, onun da haqqı çatır, onu da deyir. Və biz deyirik, haqqı çatmır, tək haqqı çatan odur. Əhəd odur. Sən belə demirsən, hə? Belə ibarə ilə demirsən. Həsən, Hüseyin, lakin məl əsəf deyənlər də var. Yəni, birdir deyənlər də var. Belə deyən eşitməmsiniz? YouTube-da var. Allaha çağırdın, İmam Hüseyni çağırdın, eynidir deyir. Belə də var. Lakin əməl ehtiqadları görsədir ki, bir tuturlar. Bir tutmaq necə olur ki? İbadətimi sənə dairmişəm. Buna dairmişəm Allaha da. Pay var bunun da. Pay var bunun da. Pay olmamalıdır, əxi. Pay olmamalıdır. İbadət tək Allahın haqqıdır. Lə iləhə illallah nə deməkdir ki? Lə iləhə illallah, məbud, haqqı çatan. Və deyirsən, yoxdur. Buna niyə ayırmısan ki, yer? Pay ayırmısan. Və deyirdin, yoxdur haqqı çatan. İyyəkə nə'budu. İyyəkə nə'budu. Sən ibadət edir, yox, yalnız sənə. İyyəkə nə'budu. Burada problem var. Deyir, yox, yalnız Allah ibadət edir, yalnız. Başqasını etmək olar, deyir, olmaz. Bəs ikinci səsi niyə tətbiq eləmirsən? O, iyyəkə nəstəin, yalnız səndən kömək istəyirik. Niyə başqasına yanına gedirsən? Niyə burada yalnız olmadı? Birinci də yalnızdır, buraxmadın çıxmağa.
Qoymur da çıxmağa. Deyir, ibadət yalnız Allahadır. Qoymur çıxmağa yox. Deyir, İyyəkədir burada. Hasr olub. Yalnız, yalnız, yalnız sənə ya Rəbbi. Və İyyəkə nəstəin kindi səsində. Büdrüyüb yəni tayfa yəni. Burada yox, bu İyyəkin yalnız səndən yardım yox, başqasından başqası da yardım edə bilir. İmamlar kömək edə bilir sənə. İmamlar dar vəziyyətdəsən, get qəbrə yan, get İmam Rızanın yanına. Gedirlər onun yanına istəyirlər qardaşım, qəbirdən yəni. Bəs İyyəkə nəstəin hanı? Hanı bu hissəsi? Problemdir bu. Yəni biz deyirik ki, qardaşım, baxmayaraq ki, mühüm, yəni sözümüz alın nədir? Baxmayaraq ki, mühüm mövzular çoxdur. Lakin əhəm olan tohid dəxi. Tohid əvvələn. Vəssalam qardaşım. Bu idi. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Qulu lə iləhə illallah tuflihu. Deyin, nizad tapın. İnna allaha harramə aləl-nar. Mən qalə lə iləhə illallah yəbtəqi bidəlikə vəcə Allah. Allah da haram edib. O da haramdır sənə. Kim lə iləhə illallah deyərsə və Allahın rızasını güdərsə başqa. Lə iləhə illallah belə deməkdən gelmir söhbət. Gələ yaşayasan bunu. Təhqiq olar. Tuhid. Bax, nə qədər əməl var? Nə qədər əməl var? Bütün əməllərin birincisi tuhiddir. Cənnətə aparan əməllər çoxdur. Başlıca ən birinci tuhiddir. Cəhənnəmdən qoruyan əməllər çoxdur. Başlıca ən birinci tuhiddir. Tuhid insanı əbədiyən cəhənnəmdə saxlamağa mane olur. Düşsə də çıxır. Son məalı cənnətdir. Bu tuhidin fəzilətidir. Qəlbdə tuhidin olmasıdır bu. Qüdsi hədisdə Allah subhanahu və teala deyir Ləv ətəytəni bi qorabil ardi xataya Thumma ləqeytəni Əgər yer dolusu qədər, yer dolusu boyda Yer dolusu boyda nə deməkdir? Dünyanın hər yeri Hər yeri Dünya genişliyi Qədər boyda Hüzuruma, qarşıma, günahla gəlsən وَلَمْ يُشْرِكُ بِشَيْئَ Mənə şərik qoşmasan, şərik. Gün necə cinayətdir, cərmədir yəni. لَأَتَيْتُكَ بِقُرَابِهَ مَغْفِرَ Yer dolusu boyda məğfirətlə gələrəm sənə. Bağışlayaram sənə. Ona görə biz deyirik ki, tohiddir yəni. Tohid bilirik söhbəti yoxdur. Kim deyir bilirəm, bilmir o. Kim deyir bilirəm, o bilmir. Nə bilirsən ki, tohiddən? Tohid bablar çoxdur, mövzuları çoxdur, məsələlər çoxdur. Bir deyil, iki deyil, böyük məsələlər var orada. Gəlir, tohidi qəlbində möhkəm ağac kimi əkəsən, tərpənməsin. Bizdə yox, bizdə qardaş. Bizdə hələ düzgün insanlara başa düşmək tohidi. Belə yəni.